kreditle seyahate gitmek mümkündür mü? Bu təcrübədən ölkəmizdə istifadə olunurmu? Kreditlə satılan tur paketlərin istiqamət və qiymətləri az sonra. Yanvar ayıdır, amma insanlarımız var ki, indidən yay üçün bax, tur paketlərlə bağlı öncədən belə deyə, rezerv edirlər. Ümumiyyətlə, deyirlər ki, mütəxəssislər də bildirirlər ki, bununla bağlı işlər intensivləşib və məhz bu zaman, bax, bu aylarda sən tur paketi götürürsənsə, həm yarı qiymətə başa gəlir bu sənə, eyni zamanda, misal üçün, çox gözəl güzəştlər etməyə başlayıblar. Əgər həmin qiymətə əvvəl 7 gün, istirahat edə bilərsənsə, yayda və ya yay öncəsi sən bunu alırsansa, qışda onu rezerv edəndə artıq bir 14 gün istirahat edə bilirsən, bundan başqa da kreditlə də təqdim olunur. Yəni, indi sən bunu nağd ödəyə bilmirsənsə, sən kreditlə bir tur paket götürüb, sonra yavaş-yavaş, yəni... Çox adam elə eləyir. Yəni, qaydandan sonra bunu bitirirsən artıq. Və yaxud əvvəlcədən, öncədən ucuz başa gəlir. Yəni, sən niyə də bunu eləməyəsən? Tutaq ki, təkcə yay üçün yox, yayda da qış üçün demək, tur paketləri sifariş eləyənlər var. Tutaq ki, yanvarın biri yeni ili hardasa qeyd eləmək üçün. Baxın, indi Novruz günlərində əgər lokal istirahətdən danışırıqsa, amma xarici üçün əlbəttə, bax elə, amma burada tur agentliklərin həmin o mövsümü açmasından da çox şey asılıdır. Elə, misal üçün, tur agentliyə müraciət edirsən ki, mən indidən yanvara istəyirəm və yaxud yanvarda istəyirəm avqust üçün, yıl üçün. Deyirlər ki, yox, biraz gözləyək, apreldə açılacaq bu mövsüm. Ona görə də daima, necə deyirlər, biraz daha ucuz başa gəlmək üçün axtarışlı olmalısan. Elə insanlar da var ki, ümumiyyətlə, tur şirkətlərə etibar eləmir. Yəni, deyir, tur şirkət oradan üzərini 2-3 qat qoyur. Mənsə elə özüm girərəm, oteli sifariş eləyərəm ayrıca, transferi də, bileti də alaram. Elə insanlar var və 2 dəfə irəli düşür. Əslində, deyim ki, çox belə qəliz bir şey də yoxdur. Sadəcə bunun üzərinə düşüb, biraz maraqlanmaq da lazımdır. Tur agentliklər məndən yiyəməsinlər. Turizm sektorunda erkən rezervasiyaya start verilib. Yay üçün indidən tur paket almaq istəyənlər büdcələrinə 50%-ə qədər qənaət eləyə bilərlər. 2000 manata təklif olunan tur paketləri indi yarı qiymətə almaq mümkündür. Hətta elə otellər var ki, erkən rezervasiya ilə eyni qiymətə 7 gün yox, 14 gün dincəlmək olar. Hər ilə olduğu kimi Azərbaycandan Türkiyə istiqamətinə, Türkiyənin kurort zonalarına daha çox istək var, satış olur. Hal-hazırdan yanvar-fevral aylarında qiymətlər 20%-40% civarında dəyişilir, yəni daha indirimli qiymətə almaq mümkündür. 2 nəfər üçün olan qiymətlər 120 manatdan başlayır ki, burada daxildir qidalanma, əyləncə, spa xidmətləri və s. Bu kimi bir neçə xidmətdə otağa daxil etmişik ki, turistlər öz büdcələrinə səmərəli, rahat şəkildə istirahat edə bilsinlər. Bundan başqa tur paketləri kreditlə də ödəmək mümkündür belə ki, bəzi turizm şirkətləri məbləğin müəyyən hissəsini öncədən alıb, qalanını aylara bölməklə məhsulların satmağa çalışırlar. Hal-hazırda alınan yay üçün turların ödənişlərinin 30%-ni etməklə, 70%-ni isə gediş gününə bir həftə qalmışa qədər hissəli formada ödənişlərini etmək mümkündür. Təbii ki, müqavilə əsasında turistlə, yəni turizm şirkəti arasında müqavilə imzalanır. Müqavilədə bütün bu amillər qeyd olunmuşdur ki, turu aldığınız zaman, tur paketi aldığınız zaman 30% ödəniş öncədən olmalıdır. Digər hissəli şəkildə etmək olar, yəni gedişə bir həftə 10 gün qalmışa qədər. Qeyd edək ki, planlarınızda dəyişiklik olarsa, ödədiyiniz məbləğin tam və ya müəyyən qismini geri qaytarmağınız üçün də erkən rezervasiya şərtləri uyğundur. Siz bu dəyişikliyi və ya ləğv etməni tətilinizin başlamasına 72 saat qalana qədər gecələşdirə bilərsiniz. Nilufər Səlimzar, Haşimov, Telesəhər.